Salam əziz şagirdlər. Bu video izahında 1 martda keçirilmiş dəyər sınaqlarının 10-cu siniflər üçün düşmüş riyaziyyat suallarının izahını verəcəm. Keçək sualların izahına. Perimetr 36 cm kvadratın sahəsini tapın. Kvadratın perimetri P bərabərdir 4A-dır. 4A bərabərdir 36, onda A bərabərdir olur 9. Tərəf A-dırsa sahə A kvadrat, bu da eləyir 9-un kvadratı 81. Cavab olur B variantı. Modlu 4'ə bərabər olan ədədlərin hansı? Modlu 4'ə bərabər olan bir mənfi 4'dür, bir də 4'ün özüdür. Hasil də mənfi 16. C-nin hansı qiymətdən tənlər sisteminin həlli yoxdur? Həlli yazıram. Bir də xatırlatma olsun sizin üçün. Deməli, bu şərtlər daxilində A1-in A2-yə nisbəti bərabər deyil, B1-in B2-yə nisbəti. Bir dəfə əzbərləsəz canınız qutaracaq bundan. Burada yeganə həll var. A1 bölü A2 bərabərdir B1 bölü B2 bərabərdir C1 bölü C2 sonsuz həll. A1 bölü A2 bərabərdir B1 bölü B2 bərabər deyil C1 bölü C2 həlli yoxdur. Bunu yadınızda saxlayın. Deməli, kiçildik bunları belə, bu da belə. Qoyaq bura. Başlayaq həllə. Həlli yoxdur deyirsə 2 bölü 1 bərabərdir 4 bölü 2 bərabər deyil C bölü 2. Deməli, 3 kere 4 12 bərabərdir 2 dənə C. C də bərabər deyil 6'ya. Cavab olur E variantı. Tərəfin kök 3 bərabər tərəfli üçgənin təpə nöqtəsindən daxilına çəkilmiş çevrəyə qədər məsafəni tərəfin kök 3 cm bərabər tərəfli üçbucağın təpə nöqtəsindən daxilına çəkilmiş çevrəyə qədər məsafəni. Deməli, bir dənə çevrə şəkli çəkək. Bu üçbucağı quraq. Belə. Buna. Belə bir üçbucaqdır. Bunu nisbətən biraz kiçildək. Belə. Deməli, bizə nə deyir burada? Tərəf 12 kökdə 3'dürsə və bərabər tərəflidirsə bu formada bunu birləşdirsəm bu formada. Bu kiçik yerdir. Bu isə böyük yer olur. Buna ehtiyac yoxdur. Biz əslində kiçik yer tapsaq kifayət eləyir və bunu da birləşdirsəm bunlar üst-üstə düşən xəttlər olur. Deməli, hündürlüyü tapsam buradan 60 dərəcəli bucaq qarşısındakı katet. Burada 30 dərəcəli bucaq qarşısına katet. 30'un qarşısına katet 6 kökdə 3'sə 60'ın qarşısındakı katet bax bu. Baba, bu xət 60'ın qarşısındakı olan katetdir və olur 18. Eri tapsaq bu 18'dir. İndi biz buradan eri tapsaq nə edirik? Bura olur 30 dərəcə. Biraz yaxına gətirək. 30 dərəcə. 6 kökdə 3 60'ın qarşısındakıdır. Onda er olur 6. Er də oldu 6. Aha. Burada 6'dır. Burada 6'dır. Bura 18 isə 6 6 12. Onda burada olur 6. E variantı. Şey sualdır. Bərabərsizliyin ən kiçik tam həllini tapın. 5 qız çıxılsın 6 böyükdür 3 qız üstə gəl 12. 2 qız böyükdür 18. X böyükdür 9'dan. Bərabərsizliyin ən kiçik tam həlli 10. Keçək 62-ci suala. Hasili 2'yə bərabər olan 2 ədədin tərs qiymətləri cəmini 6'ya bərabər. Hasili 2'yə bərabər olan 2 dənə ədəddir. X vur Y bərabərdir 2. Tərs qiymətlərinin cəmi 6'ya bərabərdir. 1 bölü x üstə gəl 1 bölü y bərabərdir 6'ya. Bu ədədlərin cəmini tapın. Yəni x plus y bərabərdir sual.
X, Y yazsam Y plus X beraber de 6'ya. Getir bu ikini burada yerine koysam Y plus X onsuz da beraberdir. Məlum məsələdir ki 6 vurulsun X, Y. Onda Y plus X nə edir? 6 kere 2 12 cevap olur. C variantı. 4 kere 2 8 X çıxılsın 12 beraberdir 5 X üstə gəlsin 3. 3x beraberdir 15, x beraberdir 5'e. D variantı. Ədədlərini müqayisə edin. Aha, maraqlı müqayisədir. Ne etmək olar? Kvadratı yüksəltsəm sərf eləyərmi? Eləməz. Belə bir şey eləyəcəm. B-nin üstünə C-ni gələcəm. Görək bizə nə verəcək. Kök altın 3 çıx kök altın 2, üstə gəl kök altın 2 çıx 1. Bunlar getdi. Qaldı kök altın 3 çıx 1. Aha. Və anda görürük ki kök altın 3 çıx 1 bölü 2'dir. Deməli bu A, bu iki cəmin ədədi ortasıdır. Ədədi ortası ise belə çıxır ki bu A ortada olan bir ədəddir. Düzdürmü? Hər ikisinin ortasında da ədədi ortadır. Yəni elə bir ki məsələn iki nöqtə arasındakı məsafə ədədi ortası. A buradadır. Belə bir şeydir. Belə düşünün. B-dən C-ni müqayisə eləmək üçün nə edək? B-dən C-ni müqayisə eləmək üçün gəlin eyni bir ədədə vuraq bölək. B-ni belə yazıram. Kökdə 3 çıxılsın kökdə 2. Kökdə 3 üstə gəl kökdə 2. Bir də təzədən kökdə 3 üstə gəl kökdə 2. Deməli bu eləyir 3 çıxılsın 2. Bu eləyir kökdə 3 üstə gəl kökdə 2. Bu da eləyir 1 bölünsün kökdə 3 üstə gəl kökdə 2. Əla. C-ni tapsam C üçün də eyni prinsip aparsam burada da kökdə 2 çıx 1 kökdə 2 üstə gəlsin 1 2 çıxsın 1 eləyir. Aşağıda da kökdə 2 plus 1'e vururam da. Kökdə 2 plus 1 eləyir 1 bölünsün kökdə 2 üstə gəlsin 1. Sürətlər bərabərdirsə məxrəci böyük olan kəsir kiçikdir. Burada da görürəm ki kökdə 3 üstə gəl kökdə 2, kökdə 2 üstə gəl 1'dən böyükdür. Yəni B C-dən bu vəziyyətdə böyükdür. Amma normal vəziyyət olaraq kəsirdirsə C nə olur? C B-dən böyük olur. C B-dən böyük olur. Bunda belə çıxır ki C hamısından böyükdür. C böyükdür A böyükdür B. Cavab B variantı. 65'te şəkildə düzgün 8 bucaqlı verilmiş şəklə əsasən alfa bucağını tapın. Düzgün 8 bucaqlının daxili bucaqlarından da hesablamaq olar. Bir xarici bucağından da hesablamaq olar. Belə deyək. Mən bunu uzatsam. Bunun bir xarici bucağını tapmaq üçün 360'ı bölürəm 8'e. 4 kere 8 32. 40'da 5. Oldu 45 derece. Onda bura neçə dərəcədir? 135 dərəcə. Əla. Bura 135 dərəcəsə bu tən böləndir. 135'in yarısı. 135'in yarısı alfanı istəyir də bizdən, elədir mi? Burada 135 dərəcədir. Bura ilə bura bir-birinə bərabərdir. Bu 135 ise 135 vurulsun 2 270 eləyir. 270 360'dan da 270 çıxanda qalır 90. Bura 45 dərəcə. Bunda bura 90'dır. Aha. Bizə lazımdır 135'in yarısı. 6 kere 2 12. Deməli 15'te 7 67 tam onda 5. Bura 67 tam onda 5'dir. Alfanı istəyir. Alfanı tapmaq üçün 67 tam onda 5'in üstünə 135 üstünə 90 üstünə alfa 360'ı verir bizə. Hesablayaq görə bu nə eləyir? Deməli 360'dan çıxaq 135'i çıxaq 90'ı bir də çıxaq 67 tam onda 5'i. Cevap 67 tam onda 5 qalır. B variantı. Əla. 120 ədədi ilə 102 ədədin ortaq sadə qrupların hasilini tapın. 120'ni sadə qruplarına ayırsaq 60 2 30 2 15 3
5, 5, 1. 102'ni ayırsaq 2, 51, 3, 17, 17, 1. Ortak sadə vuruqlar. EBOB-un soruşur da onsuz da bizdə. 6. E variantı. Düzbucaqlının diaqonalı kiçik tərəfindən 2 dəfə böyükdür. Bir dənə düzbucaqlı çəkək. Görək bizə nə verir. Bu diaqonaldır. Aha. Deməli diaqonal kiçik tərəfdən 2 dəfə böyükdür. Bura x-sə, bura 2x. Deməli bura 30 dərəcədir. Bu düzbucaqlının diaqonalları arasındakı bucağı soruşur. Belə bir diaqonalı çəksəm, burada 30 dərəcədir. 30, 30, 60, bura elə 120 dərəcə. D variantı. Aha. A, B-yə bərabərdir. 2 dənə çoxluq çəkək. A-dan B-nin birləşməsi 24-dür, kəsişməsi 6. A, B-yə bərabərdir. Çoxluq olaraq bərabərdir. Hər ikisinin x sayda ədədi var da, belə deyək. Burada x çıx 6 olur, burada x çıx 6 olur. Birləşməsi bunların hamısının toplanmasıdır, son. 24 dənə. 2 qız 6'lar getdi, bərabərdir 30, x bərabərdir 15. X-i tapdıq. A fərqi B-ni istəyir bizdən. X-i tapmışıqsa 15, bura A, bura B-dirsə, A fərqi B uşaqlar, təkcə bu hissəni görürsünüz. A fərqi B buradır. Bax, bu rəhlədiyimiz. Düzdürmü? Bura A fərqi B-dir. Onda 15 çıxılsın 6 bərabər 9. C variantı. Düzgün 9 bucaqlının bir xarici bucağını tapın. Düzgün deyir. 360'ı böl 9'a. 40. A variantı. Məxrəci 295 olan sonlu onluq kəsr şəklində yazıla bilən ən böyük düzgün kəsirin sürətini tapın. Məxrəci 295-dirsə, 295'i sadə vuruqlarına ayırsam, 5'ə bölsəm, deməli 5 dəfə 5 kere 5 25 9 59 1. Deməli məxrəc 59 vurulsun 5'dir. Kəsirin şəklində yazıla bilən sonlu olması üçün kəsirin məxrəci 2, 5, 2 və 5 vuruğundan ibarət olmalı. Yəni ikisi bir yerdə. Burada belə çıxır ki, bu 59 yox olmalıdır. Bu 59 da sadə ədəd olduğu üçün 59'u ayrıca yazıram. 59 vurulsun. 5 yazsam düzgün olmayan kəsir olur. En büyük deyir. Ona göre 4 yazsam bəs eləyir. 4 kere 9 36, 4 kere 5 20, 23. 236. Qəşəng. Üçbucağın orta xətti bu üçbucağın üçbucağın sahəsini, yəni üçbucaq çəkdik. Bu da sənin üçün orta xətt. Üçbucağın orta xəttinin bu üçbucaqdan ayırdığı üçbucağın sahəsi 60 olar. Bura 60'dır. 60. Bax, bu da orta xətdirsə, bu da 60'dır, bu da 60'dır, bu da 60'dır. Trapesiyanın sahəsi, yəni bu hissəni istəyir. Bu hissə nədir? 180. 3'dən 60'dan ibarətdir də 180. 1/4 ədədinin faizli ifadəsi K faiz olarsa K-nı tap. 1/4'ün faizli ifadəsi nədir? 1/4 vur 100. 140 faiz. K-nı tap. 140. Təhlil sistemində x-i tap. X-i tap deyirsə və bu ifadəni vururam 2'yə. Olur belə. X üstə gəl 2y bərabərdir 1. 4x çıx 2y bərabərdir 14. Alt-alta toplasam bunlar getdi. 5x 15'ə, x da 3'ə. Salam. Deməli, OAB 3K 4K OCD bucağının dərəcə olsun. OCD-ni soruşur. Əla. Belə deyək. Bax, bunu uzaldaq belə. Bir də göstərəcəm. Üst-üstə düşsün. Əla. Burada OCD OAB bura 3K'dır. Bura 4K'dır.
Bura 3K'dırsa bununla neyini beraberdir? Burada 3K'dır. Şimdi buradan bak bu bucaqdan nisbətən bunu biraz ağardaq. Bak bu bucaqdan bu bucağın cəmi mənə bunu verməlidir. Çünki üçbucağın iki daxili bucağı özünə qonşu olmayan xarici bucağına bərabərdir. Onda K nə olur? 35 dərəcə. K'nı tapdıq. OCD-ni istəyir. OCD də 4K. 4 vur 35. 4 kere 5 20. 4 kere 3 12 14 140. 140 dərəcə. Qəşəng sualdır bu da. Tapşırıq, yazılı tapşırıq. Yazır ki, nöqtədən çevrəyə çəkilən iki toxnanın biri digərinin 4 mislindən. Bir dənə çevrəmiz var. Çəkək çevrəmizi. Bu da nöqtədən çevrəyə toxunan. Biri bu olsun. Biri də bu olsun. Biraz belə yazıq. Nöqtədən çevrəyə çəkilən iki toxnanın biri digərinin 4 mislindən 63 cm kiçikdir. Biri kısdırsa digəri 4 mislindən 63 cm kiçikdir. Aha, bu nöqtədən çevrəyə qədər məsafə 9. Bu nöqtədən çevrəyə qədər məsafə. Mərkəzə qədər çəkirəm. Amma buranı deyir də. Bax, bura 9. Bura 9. Çevrənin radiusunu tap. Radius istəyir bizdən. Necə tapaq? Deməli, burada bilirik ki, toxunanlar bir-birinə bərabər olur. Deyə bilərsən, mənim niyə nöqtədən çevrəyə çəkilən iki toxunan bir digərinin 4 mislindən 60 cm kiçikdir? Belə bir ifadədir sadəcə bu. 3x 63, x 21. X'i tapdıq 21. Burayı, bu da 21. Pifagora görə r kvadrat üstəgəl 21'in kvadratı bərabər 9 üstəgəl r'in kvadratı. İndi bunu həll eləyək. R kvadrat üstəgəlsin 441 bərabər 81 üstəgəlsin 2 9 18 r üstəgəlsin r'in kvadratı. Bunlar getdi. 441'dən 81 çıxanda 360 18 r. Bunda r nəyə bərabər? 20'yə. Əssalam. Çevrənin radiusunu tap 20. Bitti, getdi. Belə. 76 bərabərsini həll edin. Yəni bu bərabərsi durub x çıx 2'nin sıfırlar zat fikirləşmə hələ ki. Birinci bu x'i vuraq bura. Bir kəsirdə yazaq. X çıx 2'ni yazıram. Olur x kvadrat çıxılsın 2x. Çıxılsın 2x üstün yazsın 3 böyükdür nədən? 0'dan. X kvadrat çıxılsın 4x üstün yazsın 3. X çıxılsın 2 böyükdür yenə 0'dan. Düzdürmü? Düzdür. Sonra x kvadrat çıxılsın 4x üstəgəl 3'ü. Köklərin cəmi 4. Hasili 3'dürsə. Onda tənliyin kökləri biri 1'dir. Belə biri də 3. Deməli, bunun ruhları ayrışı olur artıq belə. X çıx 1, x çıx 3. Bir dənə də oxu çək. Çəkdik. 1'i qeyd elə. 2'ni qeyd elə. 1 də 3'ü qeyd elə. Aha. 3'dən sağda bir ədəd verir. 10. Müsbət, müsbət, müsbət. 2 ilə 3 arası mənfi. 1 ilə 2 arası müsbət. Bu da mənfi. Bizə lazımdır böyük aralıq. Haradır? 1, 2, 3 müsbət sonsuzluq. Vəssalam. Bərabərsimizin həll oldu bu. Çiçək kimi. Rombun diagonallarından biri 40 santim. Yəni romb çəkək. Diagonalların biri 40 santim. Tərəfi isə bu diagonaldan 27,5% kiçikdir. Aha. Ola bilsin ki, rombun diagonallarından biri elə bu diagonalı istəyir. İhtimal ki, 40'dır. Digər diagonalını tapın. Fərq eləmir. Yəni 27,5% kiçikdirsə 40 100%'dir. 100'dən 27,5 çıxanda deməli
27,5 çıxanda eləyir 72,5%. Tərəf. A tərəf. A-nı tapsaq buradan 40'ı vursaq 72,5'ə bölsək 100'ə olur 29. A-nı tapdıq 29. İndi 4A kvadrat bərabərdir D1 kvadrat üstəgəl D2 kvadrat. Hazır düsturdur. 4 vurulsun 29 vur 29 bərabərdir 40'ın kvadratı 1600 üstəgəl D2'nin kvadratına. İndi 29 vur 29 vur 4. Bizə verir 3364 çıx 1600. 3364'dən də 1600 çıxanda 1764 qalır. D2'nin kvadratı. 1764. 1764'dən də kök çıxar. Təxminən deyəndə ki, təxminən söhbət yoxdur. 42. Deməli, bu diagonal 42 imiş, bu isə 40. Belə. Gəldi indi bu suala. Bu sualda deyənim düzəldim. Burada nə var bilək. Uşaqlar. Və 4x kvadrat üstə gəlinsin bx üstə gəlinsin c bərabərdir 0. Burada da deyib b üstə gəlinsin c cəmini tapın. Və şərtdə nə deyir? Kvadrat tənliyin kökləri 1,5 və 2,5 olarsa b üstə gəl c-ni tapın. Deməli, tənliyin köklərinin cəmi nədir burada? Mənfi b bölünsün 4. Hasili nədir? C bölünsün 4. 1,5 üstəgəl 2,5 nə eləyir? 4. Mənfi b bölünsün 4. B nədir? Mənfi 16. Aha. Hasili 1,5 vur 2,5 bərabərdir c bölünsün 4. 4'ü 2,5 oranı 10. C nədir? 15. Mənfi 16 üstəgəl 15. Cavab mənfi 1 şey. Bak bu 4A'ya böl əmsalını unutmayın. Ha, çoxsuz durub x1 üstə gəlsin x2 həməli mənfi b, x1 vur x2 c yazdısınız. Bu A olmayandadır. Burada A var 4. Bir daxili bucağı 162 olan düzgün çokbucağının diagonalları sayını tapın. Bir daxili bucağa 180 dərəcə vurulsun. M-2 heç buna ehtiyac yoxdur. Ən yaxşı ilə xarici bucaqdan tapmaqdır. Bir daxili bucağı 162 ise bir xarici bucağın içiyə bərabərdir. 360 çıx 162. Deməli 162 198. Bu da bizə yaxşı bir şey verməyəcək. M vurul 180 dərəcə vurulsun. Bir daxili bucağı 162 dir. 180 dərəcə vurulsun. M-2 bölünsün n. Bərabər 162 burada 162 n. 180 n çıx 360 bərabər 162 n. 180'dən deməli 162 çıxanda 18 n bərabər 360'a n bərabər 20. Belə. Tərəflərin sayı 20'dir. Çoxbucaqlının diagonalların sayını tapın. Diagonalların sayı n vurulsun n-3 bölünsün 2. Deməli 20 vurulsun 17 bölü 2 nə elədir? 170. Bərabərsin tam əllərin sayını tapın. Birinci 2 kız çıx 7, kiçikdir 5. Kiçikdir 12, kiçikdir 6. 2 kız çıx 7 böyükdür mənfi 5. Böyükdür 2, böyükdür 1. Sonra 2 kız çıx 7 böyükdür 1. Böyükdür 8, böyükdür 4. 2 kız çıx 7 kiçikdir mənfi 1. Kiçikdir 6, kiçikdir 3. Tam əllərin sayını tap deyir. Deməli
Belə bir böyük ədəd oxu çəkək. Başqa rənglərdən göstərəcəm. Bax. 1-dən 6-ya. Bu aralıq. Heç birini olmur. Sonra 3-dən sol. Bilirsiniz niyə? 3-dən sola. 4-dən sağa. Bu ikisinin kəsişdiyi zona haradır? 1-i almır. Deməli, ikisinin kəsişdiyi 1, 3, birləşir 4, 6. Tam həllərin sayını tap. Burada bir 2 var, burada da 5 var. 2 dənə. 2 dənə. Radiuslar nisbəti 5, 3 olan iki konsentrik çevre arasında qalan halqanın qalınlığı 6'dır. Bax, bu halqanın qalınlığı olsun 6. Radiusları 5-3 nisbətindədir. Bura 3K'dır. Buradan bura kimi də 5K'dırsa, onda bura qalır 2K. Yəni 2K bərabərdir 6'ya, K bərabərdir 3. Əla. K 3'dürsə, radiusun biri 3,9'dur. Digəri də 15. Nə deyir? Qalan halqanın qalınlığı 6 olarsa sahəsini tap. Halqanın sahəsini tap deyir. Deməli, birincinin sahəsi kiçik çevrənin sahəsi. S bərabər pi r kvadrat 81 pi. İkinci böyük çevrənçi 225 pi. Halqanı tapmaq üçün 225'dən çıxıram 81'ə. 4, 4. Deməli, 4, 4, 1, 144 pi. Cavabı 144 pi. Gözəl sualdır. Belə. Və salam uşaqlar, bitdi. Bu da 10-cu sinifin buraxılışı. Uğurlar sizə. Bir də bu suallara baxanda birinci özünüz çalışın, işləyin. Sonra yəni yaza bilməsəz, təzədən mən izah elədim, izaha baxarsınız. Hələlik uğurlar sizə.